Mafya Dövləti 5-ci hissə. General-mayor İlqar Abbasovun da iştirak etdiyi 1 milyardlıq layihə iş nədən ibarətdir? İlk öncə xahiş edirəm ki, bu videonu bəyənin, paylaşın, daha çox insan etkəsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlətən gerçəklərdən vaxtında xəbərdar olasınız. General-mayor İlqar Abbasovun səs yazısını sizə təqdim edəcəm. İlk öncə İlqar Abbasov kimdir? İyul ayının 15-də bu il 2022-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə ona general-mayor rütbəsi verilir və strateji obyektlərin mühafizəsi dövlət agentliyinə rəis təyin edilir. Bu, böyüklükdə bir dövlət qurumunun, müstəqil bir dövlət qurumunun rəisi vəzifəsini icra edən İlqar Abbasovun, generalın, əvvəllər Bakı şəhər prokuroru çalışmış, baş prokurorluqda, müavin vəzifəsində vəzifə tutmuş şəxsin 1 milyardlıq işlərlə əlaqəsi nədir? İlqar Abbasovun səsiyasını sizə təqdim edəcəm. Daha sonra onunla iş görmüş və bilgilərə sahib olan Akkordun keçmiş sahibi iş adamı İlqar Hacıyevlə sabah, yəni 28 oktyabr 2022-ci il tarixdə canlı verilişimizdə bu 1 milyardlıq işin nədən ibarət olduğunu onunla danışacaq. O izah gətirəcəkdir. General-mayor İlqar Abbasov isə öz səs yazısında siz qulaq asacaqsınız. 1 milyardlıq işdən söhbət açır və özünün də burada iştirak etdiyindən pay sahibi olduğundan danışır və növbəti səs yazısında isə Bəylər Əyibov və Rafiq Əyibovun, onun qardaşının adlarını çəkir. İkinci səs yazısı isə Mafiya Dövləti sizlə videoların növbəti hissələrində sizə təqdim olunacaqdır. Səs yazısını qulaq asın, görün ülkəni generallar dövləti mühafizə etmək üçünmü çalışır, yoxsa dövlətin pulunu uğurlamaq, taramaq, gizli, haqdan gizli bizneslərlə, layihələrlə, 1 milyardlıq işlərlə məşğul olmaqla. Qulaq asın. Söhbət deməliyik, önəmli olan odur ki, böyük şey qoyulur və burada. Mən bundan dedim, mənə düzgün boşa düşdüm. Bu, mən dedim, rəqamın çarpı işləndə qorxuram. 1 milyard dollar. Özünü orada təmsil edirəm. Sadəcə olaraq özüm mənə deyir ki, hər şey özüm var, nəzər belə qoydum. Dedim, mənə onu belə baxanda əlavə yüklə əlavə məsuliyyət deyil, mənə lazım qəyir. Amma deyirsən, mənim başım üstəndir, mən deyirəm.